Rusiya paytaxtında keçirilən World Food Moscow 2020 beynəlxalq ərzaq sərgisi sabah yekunlaşacaq. Artıq 4-cü ildir ki, Azərbaycan da sərgidə vahid ölkə stendi ilə təmsil olunur. Rusiya təmsilçimiz Zakir Musayevin sərgidən növbəti reportajını təqdim edirik. Made in Azərbaycan brendli məhsulların sorağı müxtəlif ölkələrdən gəlir. Xarici bazarlara çıxarılan ərzaq və qida sərgilərində nümayiş etdirilən yerli məhsullar bu dəfə qida sənayesi üzrə mühüm tədbirlərdən olan World Food Moscow 2020 beynəlxalq ərzaq sərgisində maraqla qarşılanır. Dünən sizin şərablarınızın dadına baxdım. İndi də gəlmişik ki, məhsullarınızla maraqlanıq. Bakı pomidorların dadı möhtəşəm olur. Bizim regionda da satılır. Sizin xurma əladır, şirin olur. Nar şirəniz də möhtəşəmdir. Azərbaycan pomidoru isə öz dadı ilə hər zaman seçilir. Sərgidə ölkəmiz İqtisadiyyat Nazirliyinin dəstəyi və Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə Made in Azərbaycan vahid ölkə stendində qida, meyvə tərəvəz, şərab və digər spirtli içkilər, qurudulmuş meyvə, çay, konservləşdirilmiş məhsullar, qənnadı məmulatları və digər məhsullarla təmsil olunur. Hər il olduğu kimi bu ildə bizim stendimizə çox böyük maraq var. Xarici alıcılar və distributorlar tərəfindən məhsullarımız çox yüksək qiymətləndirilir. Danışıqlar aparılır, ixrac üzrə müqavilələrin imzalanması istiqamətində işlər aparılır və biz ümid edirik ki, bu ildə biz çox yüksək nəticələr əldə edəcəyik. Pandemiya səbəbindən bu dəfə sərgidə 10 ölkədən 500-dən çox şirkətin məhsulu nümayiş olunur. Sərginin yeganə vahid ölkə stendi isə Azərbaycana məxsusdur. Biz bu sərgidə Made in Azərbaycan məhsulu olan fındıqımızla təmsil olunuruq. Pandemiya dövründə bu cür sərgilərin keçirilməsi həm bizim şirkət üçün, həm də Azərbaycan məhsulu üçün məncə çox əlverişlidir. Yeni bağlanan müqavilələr, sözləşmələr, sazişlər bunun əyanı və qiyabı sübutu oldu. Beynəlxalq fuarlar və beynəlxalq trendlərdə Azərbaycan məhsullarının böyük maraqla qarşılanması çox böyük bir qürur verici hissdir. Əvvəlcə Azərbaycan hökumətinə təşəkkür edirəm ki, belə bir sərgidə iştirakımıza şərait yaradıb. Bizim təqdim etdiyimiz məhsul ilk dəfədir ki, beynəlxalq bazara çıxır və bu bizi sevindirir. Burada müxtəlif şəbəkələrlə əlaqələr yaradırıq. Yeri gəlmişkən, ərzaq sərgisinin ziyarətçilərinə təqdim olunan kataloqlarda Azərbaycan barədə də məlumatlar yerləşdirilib. Sərgidə iştirakın əsas məqsədi Made in Azərbaycan brendli məhsulların tanıdılması və beynəlxalq əməkdaşlıqların qurulmasıdır və artıq sərgi çərçivəsində bir sıra yerli və xarici şirkətlərlə əməkdaşlığa dair saziş və anlaşmalar da imzalanıb. Zakir Musayev, Səfər Səfərov, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva.